dərslərə baxsanız daha yaxşı başa düşərsiniz. Dəftər var mı? Elimizdə yox Ariye. Nədir qız? Oxuyum məlimə. Nə? Bu nədir Pərviz? Pərviz? Deyin görünmürüm. Oh Pərviz, nə edirdin orada sən? Məndə öldüm, əməllim uşaqlar idi. Ayıb olsun. Məsəl, bəl sizdə məsəl. Güya zarafat edir də bu, acama dəstə də kişi. Güzə hərəkət eləmək. Uşaqlar, belə geçsək sizin adınızı deyək.